Mən düşünürəm ki, bax, indiki belə maddiyyat dövründə biz hər halda kapitalizm dövrünü yaşamaqdayıq. Yəni bu dövrdə bir çox şeyləri marketinq müəyyənləşdirir. Yəni bazar qanunları demək olar ki, bir çox yerlərə sirayət eləyir, o cümlədən sənət məbədlərinə də təəssüf ki. Ona görə də bazarı fəth eləmək üçün, tamaşaçı, kütləvi tamaşaçı toplamaq üçün müxtəlif fəndlərə əl atmaq lazım gəlir. Yəni kütləvi, bir var ki, geyim olsun, at kutur, yəni belə bir ekskluziv geyim olsun, bir də var ki, kütləvi geyim olsun, eləcə də sənətdə də elədir. Ümumiyyətlə, istənilən sahədə bax, bu qradasiyanı aparmaq olar. Var əsl sənət, var bayağı sənət. Bu tipdə də var, bu idmanda da var. Yəni, daha çox təəssüf ki, üzdə olanlar, reyting toplayanlar məhz əsillər yox, pseudolardır. Bax, bu bir, düşünürəm ki, kapitalizmin özünün bir özəlliyidir mi, qanunudur mu, nədirsə. Hər halda mən artıq bundan mübarizə aparmıram. Verilişin keyfiyyətinin ölçülməsi bir neçə meyarlar əsasında olmalıdır. İstənilən istehsal olunmuş hər hansı bir sənət əsəri olsun, yaradıcılıq əsəri olsun və yaxud hər hansı bir əşya olsun, onun keyfiyyətini ölçən spesifik meyarlar var. Hər sahənin özünün meyarları var. Televiziyanın keyfiyyət ölçüsü bu dəqiqə ancaq reytingdir. Hərçənd ki, reyting keyfiyyəti müəyyənləşdirmir. Bir mənalı şəkildə demək, ifadə etmir keyfiyyəti. Yəni, reyting ancaq rəqəmləri, baxış sayını müəyyənləşdirir. Və biz bilirik ki, insanın yəni, təbiəti elədir ki, insan hətta bəyənmədiyi bir şeyə də çox baxa bilir. Yəni, baxış sayı onda da çox olur. Bəzən şiddət səhnələrinə insanlar çox baxırlar. Elə insanlar var ki, tutaq ki, yolda hər hansı bir qəza baş verəndə görürsünüz, nə qədər kütlə toplaşır ora. Şəxsən mən üzümü çevirib keçirəm, ürəyim ağrıyır, düzdür, bəzən maraqlanıram, yəni əgər imkan varsa maraqlanıram ki, ölü bitən yoxdurmu və yaxud mənim köməyim dəyə bilər yoxsa yox, ondan o yana keçmir. Çalışıram o mənzərəni görməyim, o faciəni görməyim. Bacardığımı eləyə bilərəm, təklif eləyə bilərəm və eləyirəm də. Mənlik bir şey olmayanda mən onu bir tamaşa kimi seyr eləyə bilmirəm. Kənar tamaşaçı kimi seyr eləyə bilmirəm. Mən əgər orada iştirakçı olam, ya da ki, heç kim. Yəni, o mənə zövq vermir. Amma insanlar belə bir izah olunmaz bir şeydir. Bəlkə də psixologlar, psixiatrlar hətta bunu izah eləyə bilərlər. İnsanların marağı var belə şeylərə. Təkcə gözəlliyə baxmaq deyil. Yəni, həmçinin bax, belə qan səhnələri, şiddət səhnələri, iyrənc səhnələr, nə bilim, belə şeylərə baxırlar. Elə olmasaydı kinematoqrafda heç dəhşət filmləri, horror filmləri janrı da yaranmazdı. Görünür, insanın təbiətində belə bir istək var. Və hal-hazırda marketinq, yəni marketoloqlar belə deyək, cəmiyyətdə marketoloqlar. Marketoloq sadəcə ərzaq mallarını satan, geyim mallarını satan insan deyil ki, marketoloq həm də fikirləri satır, ideyaları satır. Yəni ona görə biz satış treyningləri, satış dərsləri deyəndə heç də orada söhbət satıcının yetişdirilməsindən getmir. Yəni istənilən siyasi karyeraya qədəm qoyan, tutaq ki, seçkilərdə iştirak edən bir insan satış texnologiyalarını bilməlidir. Satış, yəni sən öz ideyaları və fikrivi, bir, necə deyim, gələcəyi millət vəkili kimi öz platformavı satmalısan. Satmalısan ki, bu səsi toplaya biləsən. Yəni, burada sənin qazancın pul deyil. Sən ideyanı satırsan, sənin ideyanı keçirsə, bəyənilirsə, gəlib sənə səs verirlər. Belə bir mübadilədir. Yəni, bütün hallarda söhbət satışdan gedir. Və marketoloqlar belə müəyyənləşdiriblər ki, məhz əsas reytingdir. Yəni, nə qədər çox baxılsa, o qədər də çox məhsul alacaq insan. Yəni, çox məhsul deyəndə, çox baxış olan yerdə sən öz reklamını yerləşdirə bilərsən. Öz fikrini, malını, nə bilim, ideyanı məhz orada yerləşdirə bilərsən. Çünki orada artıq kütlə toplaşıb.